Salam əziz şagirdlər, hörmətli binokul kanalı izləyiciləri. Bugünkü videomda Dövlət İmtihan Mərkəzinin hazırladığı yeni fizika test toplusundan elektrik sahəsinə aid test tapşırığına izahını təqdim etməkdə davam edəcəm. Abunə olmağı və fikirlərinizi bildirməyi unutmayın. İndi başlayaq bir nömrəli testdən. Birinci sual belədir, deməli, sən adı belədir. Metallar və dielektriklər elektrostatik sahədə. İntensivliyi 180 volt bölünsün metr olan bir cins elektrik sahəsinə silüidə lövhə yerləşdirdikdə bu lövhənin daxilində elektrik sahəsi intensivliyi 30 volt olmuşdur. Silüidənin dielektrik nüfuzunu hesablayın. Deməli, əgər intensivlik 180-dən 30-a düşübsə, buna səbəb silüidanın dielektrik nüfuzluğudur. Deməli, nüfuzluq nə qədərdirsə, dielektrik nüfuzluğu, o qədər intensivlik zəifləyir. 180 bölünsün 30, bərabərdir, epsilon olacaq 6, bu da doğru cavab A variantı. Deməli, 2, 3, 4, 5 bunlar nəzəri hissələ bağlı olduğu üçün onların izahını verməyəcəm. Baxaq biz 5 nömrəli testdə. Yəni onlar kitablarda yazılıb cavabları. Su ilə dolu qabda sükunətdə və bir-birlə qarşılıqlı təsirə iki lövhənin iki nöqtəvi yük vardır. Su tamamilə buxarlandıqdan sonra yüklər arasında Kulon qarşılıqlı təsir qüvvəsi necə dəyişər? Deməli, Kulon qanunu belə yazır. F bərabər K Q1 bölünsün Q2 bölünsün epsilon R kvadrat. Bir cins mühit deyirik buna. Su ilə dolu olanda epsilon yazılır. Vakumda olanda epsilon yoxdur. Deməli, Kulon qarşılıqlı təsir küvəsi dielektrik nüfuzluğu ilə tərs mütənasibdir. Su ilə dolu qabda 2 dənə nöqtəvi yük yerləşdirmişik. Su buxarlananda, deməli, bu epsilonu götürmüş oluruq. Deməli, su buxarlananda Kulon qarşılıqlı təsir küvəsi 81 dəfə artar. Yəni, doğru cavab A variantı. 6 buna uyğun, 7 dərsində buna uyğundur, onun izahını verək. Nöqtəvi yükün dielektrik nüfuzluğu 25 olan, epsilon bərabər 25 olan mayeyə batırdılar. Yükün elektrik sahəsinin istənilən nöqtəsində intensivliyi necə dəyişər? Yəni, bayaqki 5 nömrəli testdə müraciət düsturə baxsaq, görürük ki, Kulon qarşılıqda epsilondan tərs mütənasibdir. Ona görə 7 nömrəli testin cavabı B. 9, 10, bunu düsturat 11, 12, 13, 14 nömrəli testə baxaq. Şəkli görürsünüz burada. Deməli, dielektrik nüfuzu epsilon maye ilə içərisi dolu şüşə qab intensivliyi Y0 olan bir cins elektrik sahəsində yerləşir. Mənfi nöqtəvi Q yükünə R məsafədə yerləşən A nöqtəsi elektrik sahəsinin intensiv modulu hansı ifadənə təyin olur? Yük deməli buradadır, mənfi Q yükü. A nöqtəsində bizdən yekun sahənin intensivini soruşur. Burada mənfi Q yükü qoyulub deməli, bizdən A nöqtəsində soruşur elektrik sahəsi intensivliyi və Y intensivlik vektoru da belə yönəlib. Bu, mənfi Q yükünün A nöqtəsində yaratdığı intensivlik də özünə doğru yönələcək. Bu, mənfi ya müsbət olmasına asılı olmayaraq, bu intensiv vektor düz bucaq altında olduğundan, onda yekun sahə intensivliyi demişik ki, Pifagor teoremi ilə tapılır. Y bərabərdir, kök altında Y1-in kvadratı üstə gəl, Y2-nin kvadratı. Bu da bərabərdir. Y1, deyək bu, Y0 intensivlik vektorudur. Amma bu, dielektrik nüfuzluğu epsilon olan mühitdə yerləşdirildiyi üçün, Y0 epsilon əfə azalacaq.
Sonra Y2 de dedik ki nöktevi yükün A noktasında yarattığı intensiflikti. Nöktevi yükün intensiflik düsturu da burada kvadratı olun. Bunları kvadrata yükseltmeliyiz. Nöktevi yükün intensiflik K, Q bölünsün epsilon R kvadratıdır. Yani K kvadratı, Q kvadratı, epsilon kvadratı R üstü 4 olacak. Kvadrata yükselttik. Düsturları beraberdir. Burada bir bölünsün epsilon kvadratı mütezak haline çıkarsak onu da kök haline çıkartabilerek epsilon kvadratına epsilon çıkar. Burada kaldı demeli y sıfırın kvadratı üste gel. K kvadratı Q kvadratı bölünsün R üstü 4. Bak böyle böyle cevap orada var mı? 14 A varyantı. Beşinci test buna uygundu. 16 nömrəli teste bakalım. 16 nömrəli testte bayağı ki testten farklı olarak demeli da müsbət Q yükü yerleşip bizden indi bayağı ki kimi yok sual indi başka cür koyulup sıfır intensivlik bu Q müsbət yükünün A nöqtəsindəki intensivliğini soruşur. Burada müsbet nöktevi burada intensivlikler bir düz hatlara yönelecek ama eks istikametinde. Çünkü müsbet yükün A noktasının yarattığı intensivlik böyle yönelecek. Y sıfır ise biri sağa biri sola birbirinin eksine yöneldiğinden yekün siyahı intensivlik düsturu Y beraber modulda Y 1 çıksın Y 2 olur. Ama şimdi bu Y 1 ile Y 2'ni yazak biz. Y 1 bu Y 0 demeli deliklik nüfuzluğu epsilon olduğundan epsilon defa azalır. Y 2 ise nöktevi intensivlik düsturu K Q R kvadratıdır. Bu da epsilon dp azalır mühitte. Demek böyle olacak. Cevap B variantı 16 nömrəli testi. 17 nömrəli teste bakalım. 'Hansı mühit dahilinde nöktevi Q1 ve Q2 yüklerinin eyni R mesafesinde karşılıklı tesir küvesi modulu en büyüktür? Yine kulon kanunu müracaat edemeliyik. Q1, Q2, epsilon, R kvadratı. Düzdür burada modulda bazen yazırıq, bazen yazmırıq. Müsbət gəlir onları modulda yazırıq. Demek F epsilonla ters mütənasibdir. Hansı mühitin deliklik nüfuzluğu büyüktürse, orada həmin yüklər arasındaki karşılık, kulon karşılığı təsir kübəsi küçük olacak. Bizden büyüktür soruşursunuz. Parafinde epsilon 2 diye demeli parafinde olacak. C variantı 17. 19 nömrəli teste bakalım. İzolyatör üzerinde birbirine tokunan yüklü metal küreler verilmiştir. İkinci kürenin setinde potansiyel fi olarsa setinde fi olarsa birinci küren setinde potansiyalı müəyyən edin. Demek bunlar birbirine haricden toxunur. Bilmeli ki potansiyal sahenin elektrik sahenin enerji karakteristikasıdır. Müsbət skalyar kəmiyyətdir. Ve biz bu küreleri birbirine haricden toxunduranda orada büyük potansiyallı küreden küçük potansiyallı küreye enerji akımı baş verir. Bu ne zamana kimi? Beraber olana kimi. Demek bunlar toxunub, iki nömrəli küren setinde potansiyal fiye beraberse, onda birinci küren setinde de potansiyal fiye beraberdir. C variantı. 19 nömrəli testin cevabı demeli C.
21 nömrəli testə baxaq. Yüklənmiş cismi yüksüz elektroskopa yaxınlaşdıranda elektroskopun kürəsi və vərəqləri uyğun olaraq hansı yükə malik olacaq? Bu mənfi Q yüklü cismi biz elektroskopu yaxınlaşdıranda bu yaxınlaşdırdığımız cismin yükü işarəsi necədirsə, bu vərəqlərin işarəsi də helə olur. Onda buradan mənfi yük bu tərəfə bura vərəqləri axdığından bu müsbət yüklənmiş olacaq. Deməli elektro yaxınlaşdı elektroskopun kürəsi müsbət, vərəqlər isə mənfi yüklənəcək. Onda 21 nömrəli testin cavabı olacaq A variantı. İlim 2 nömrəli testə də baxaq. Burada şübhəniz qalmasın verdiyim izahata. Yüklənmiş cismi yüksüz elektroskopa yaxınlaşdıranda elektroskopun kürəsi və vərəqləri uyğun olaraq hansı yükə malik olar? İndi müsbət yük yaxınlaşdırırıq, elədir müsbət kürəyə demə müsbət yük yaxınlaşdırır. Onda bu kürə mənfi yüklənəcək, vərəqlər isə müsbət. Təbii ki, eyni zamanda bilirsiniz ki, bu müsbət isə onu cəzb edən bu tərəfə mənfilər toplanacaq, bu tərəfə müsbətlər axınacaq. Deməli, 22 nömrəli testin cavabı olacaq A variantı. 24 nömrəli tapşırığa baxaq. Yükləri Q1 bərabərdir. 2 vurulsun 10 üstü mənfi 6 kulon. Q2 bərabərdir mənfi 1,6 vurulsun 10 üstü mənfi 6 kulon. Olan iki eyni küləcik bir-birinə toxundurulmuş və bir-birindən R bərabər 0,2 metr məsafəyə aralanmış. Kürələr arası qarşıqı təsir qüvvəsini hesablayın. F təbii ki, yüklü zərəcikləri qarşıqı təsir deyəndə kulon qarşıqlı təsir qüvvəsindən gedir söhbət. Burada modulda yazırıq. Epsilon R kvadratindir. Verilənir. Ta bizə verilib 9 vurulsun 10 üstü 9. Moduldan müsbət çıxdığına görə Q1 müsbət idi. 2 vurulsun 10 üstü mənfi 6 yazırıq. Q2 müsbət 1,6 vurulsun 10 üstü mənfi 6. Epsilon verilib 1. R 0,2'nin kvadratı bərabərdir. 9 vurulsun 10 üstü 9 vurulsun. 2 ile 1,6 3,2 vurulsun 10 üstü mənfi 12 ve 0,2'nin kvadratı bərabərdir. Burada bir yanlışa yol vermişəm. Deməli, mən məsələni diqqətlə oxumadım. Burada deməli belə hesablanmır. Burada sual qoyulub iki kürəcik bir-birinə toxundurulmuş və bir-birindən sonra yüzdəki metr toxundurulub sonra aralanıb. Toxundurulanda biri 2 vurulsun 10 üstü mənfi 6-dır, digəri mənfi 1,6. Bunların yükləri toplanır, bərabərdir 0,4. 0,4 və bölünür 2 yerə 0,2. Deməli hər birinin yükü olacaq 0,2. Onda bu düstur belə yox. Yazırıq onu biz 9 vurulsun 10 üstü 9 vurulsun 2'nin yerinə 0,2 10 üstü mənfi 6 10 üstü mənfi 6 1 vurulsun 0,2'nin kvadratı bərabərdir. İndi burada hesablamaları aparaq biz. Bunu belə yaza bilərik. Bax, bu
biraz farklı hesaplamalar yapacağım burada. 10 üstü 9, 1 sıfırı bu sıfırlamadaki verim, 1 sıfırı da burada. Onda burada kalar. 9 vurulsun 10 üstü 7, 2 vurulsun bu 2, 10 üstü MP 6, 10 üstü MP 6 eder, 10 üstü MP 12. Bu da sıfır tam %2'ni yazma olur demeli. 2 vurulsun 10 üstü MP 2'nin kvadratı. O da beraberdir. 9 vurulsun 10 üstü 7, 10 üstü MP 12 olacak. 10 üstü MP 12'den 7 çıkan da 5. Burada ise kvadratı yükseldiğinde de 4 vurulsun 10 üstü MP 4. 4'ler ihtisar getti. 10 üstü MP 4 olsun burada kalır. 9 vurulsun 10 üstü MP 1. Newton veya 0 tam 19 Newton doğru cevap D variantı olacak. Yani bu hesaplamaları elədiyim hesabı. Siz başka cürde aparabilirsiniz. Mən indi virgül olanda şagirdlərimiz büyük ekseriyyeti səhv bıraktığı için onları tam ədədlərə çevirme kaydasını tətbiq elədim. 24 nömrəli test tapışına baxaq. Y 24, 24 yani 25 nömrəli. Eyni radiuslu iki nagil küreler yükleri 4, müsbət 4 küp ve mənfi 2 küdür. Küreleri birbirine toxunur aralasaq her birinde ne kadar yük olar? Q beraberdir. Q1 üstte gel Q2 bölünsün 2. Radiuslar beraber olanda ədədi orta kimi tapılır. Müsbət 4Q üstte gel mənfi 2Q'dür. Yani çıxılsın 2Q bölünsün 2. Bu da Q'ya beraber. Değil mi? Her birinin yükü Q'ya beraber olacak. 25 nömrəli testin cevabı C variantı. 27 nömrəli teste baxaq. 3 eyni ardıcıl küləcikdən birincinin elektrik yükü mənfi 6 Q'dür. Birincininki mənfi 6 Q. İkincinin yükü müsbət 2 Q. Üçüncü küreciğin yükü de müsbət 4 Q'ya beraberdir. Sual indi belədir. Əvvəlcə birinci ve ikinci küreleri. Sonra ise ikinci ve üçüncü küreni toxundurup uzaklaştırdılar. Bu təcrübədən sonra kürelerin yükü neye beraber olar? Birinci ile ikincini toxundursaq, onda ədədi orta kimi mənfi 6 Q üstə gəl 2 Q bölünsün 2. Mənfi 4 Q bölünsün 2 beraber mənfi 2 Q. Demək, birincinin yükü olacaq mənfi 2 Q, ikincinin yükü de mənfi 2 Q. Üçüncü dayanıp hələ toxundurmamışıq 4 Q müsbət. İndi ikincinin üçüncünü toxunduruq. Onda mənfi 2 Q üstü gəl 4 Q bölünsün 2. O da Q'ya beraber olacak. Deməli, mənfi 2 Q, Q ve Q. Mənfi 2 Q, Q, Q müsbət. B variantı. Bəli, bunlar müsbət olur. Doğru cevap B variantı olacak. 27 nömrəli testdə. 28 nömrəli testdə baxaq. Bunun cevabı şifahi olacak. Bir cins elektrik sahesine getirmiş elektrik dipolu sonda hansı vəziyyətdə olar? Elektrik dipolu ne olduğunu bilirsiniz nəzər hissədən. Onu elektrik sahesinde serbest bıraksak müsbət yük y intensiv vektor istiqamətində mənfi yük isə əksinə doğru yönelecek və həmin Y intensiv vektoruna paralel kalana kimi hərəkətini devam edecek. Deməli, bunu da biz görürük C variantı da deməli. 28C.
29'a baxaq. Bir cins elektrik sahəsinə gətirmiş elektrik dipolu sonda hansı vəziyyət alar? Yəni müsbət Y-yə doğru, mənfi onun əksinə olmalıdır. Müsbət Y-yə, mənfi onun əksinə, bu da B variantı olacaq. 30 nömrəli testə baxaq. 28-ə biz C dedik. 29-a da B. 30 nömrəli testə baxaq. Vakumda və dielektrik nüfuzlu epsilon bərabərdir 9 olan mühit daxilində iki nöqtəvi yük arasında təsir qüvvələri eynidir. Yəni F1 2 bərabərdir F2 1. Vakumda və dielektrik nüfuzlu epsilon daxilində 2.1-2 belə yazmaq ehtiyac yoxdur. Əvvəl və sonra deyə bilərik. Belə yazmasaq da olar. Yüklər arasındakı məsafələrin R2 bölünsün R1 nisbətini hesablayın. Deməli, Coulomb qarşılıqlı təsir qüvvəsini yazaq əvvəl. Deməli, vakumda K Q 1 Q 2 R kvadratı. 2 nöqtəvi. Sonra isə bir cins mühitdə K Q 1 bunu R 1 yazaq. Q 2 və epsilon R 2-nin kvadratı. Yəni əvvəl onlar arası məsafə R 1, sonra isə R 2 olacaq. Çünki yüklər dəyişmir. K dəyişmir, sabitdir dünyəvi. Bu F-lərin vakumda və bir cins mühitdə eyni qalması üçün onda aralarındakı məsafə dəyişməlidir. Təbii ki, vakumda daha böyük olduğundan deməli bir cins mühitdə, yəni epsilonu 9 olan mühitdə onlar arası məsafə daha kiçik olmalıdır. İndi davam edək. Biz bunlar demək F-lər bərabər olduğundan onu da yazırıq K Q1 Q2 R1-in kvadratı bərabərdir K Q1 Q2 epsilon 9-dur bizdə elə verilib. Burada K-lar, Q-lər bunlar ixtisar getdi. Bu tərəfdə qaldı 1 bölünsün R1-in kvadratı. Burada da 1 bölünsün 9 R2-nin kvadratı. Hər iki tərəfdən kvadrat kök alsaq, 1 bölünsün R1 bərabərdir 1 bölünsün 3 R2. Bizdən R2 bölünsün R1 nisbətini soruşur. R2 bölünsün R1, yəni tənasib üçün baxırıq. 3-də 1, o da B variantı olacaq. Bu test tapşırığının cavabı. 31 nömrəli testə izahat verək. Əslində 31-32 nömrəli testə uyğun 16 nömrəli testi yazmışıq. Burada indi mənfi yüklü biraz fərqlidir, çox yox. Dielektrik nüfuz epsilonun maye ilə içərisi dolu olan şüşə qab intensivliyi Y0 olan intensiv vektorun Y0 olan bir cins elektrik sahəsində yerləşir. Mənfi nöqtəvi Q yükündən R məsafədə burada mənfi nöqtəvi Q yükündən R məsafədə A nöqtəsində elektrik sahəsinin intensiv modulu hansı ifadə ilə təyin olunur, soruşulur. Mənfi Q yükü olduğundan bu A nöqtəsində yaratdığı intensivlik özünə doğru yönələcək. Yəni Y0 sahənin intensivliyi ilə Q mənfi yükünün A nöqtəsində yaratdığı intensivlik bir-birinin əksinə yönələcək. Onda yekun sahənin intensivliyi Y bərabərdir Y 1 çıxılsın Y2 düşsünlən hesablanacaq. Bu da bərabərdir Y1 sahənin Y0 intensivliyidir. O bir cins mühitdə olduğuna Y0 bölünsün epsilon. Y2 isə nöqtəvi yükün A nöqtəsində yaratdığı intensiv K Q bölünsün
epsilon r kvadratı, yani c variantı. Bu Q'lar həmişə modulda yazılmalıdır. Mən çox vaxt onu yazmıram. Üzürlük hesab edilməlidir. Deməli, 31C oldu. 32'ye baxaq. Burada indi yenə mənfi nöqtəvi yükdür. Bu Y sahə intensiv, daha Y0 sahə intensivliyi. Bu mənfi Q yükü indi A nöqtəsi bu tərəfdədir. Məsafə erdi. A nöqtəsində yaratdığı yekun sahə intensivliyi deyil. A nöqtəsində bu nöqtəvi mənfi Q yükün yaratdığı intensiv vektoru yenə özünə doğru. İndi 31-dən fərqli olaraq Y0 və Y nöqtəvi yükün yaratdığı intensivliyi eyni istiqamətdə yönəlir. Onda yekun sahə intensivliyi Y bərabərdir. Y1 üstə gəl, Y2 olacaq. Y1 Y0 bölünsün epsilondur. Y2 də K Q bölünsün epsilon R kvadrat. Bu da cevap olacaq deməli Y variantında görürük. Sonra 33 nömrəli testə baxaq. İki eyni ölçülü kürədən birinin yükü Q, digərinkisi 3 Q'dür. Kürələri bir-birinə toxundurub əvvəlki məsafəyə dək aralasaq, onlar arasında qarşılıqlı təsir qüvvəsinin modulu neçə dəfə artar. İndi yenə klon qanunu yazaq. K əvvəl demək Q1 Q2 bölünsün. Burada bir cins mühit deyil, digər doğru əvvəlki arasında qarşılıqlı təsir. Burada sual qoyulmuq bir cins mühitdə və yaxud da ki, vakumda. Biz vakum üçün yazsaq, heç bir fərqi yoxdur. Yəni, bir cins mühitdə yazsaq, hər iki düzlükdə epsilon olacaq. Demə, klon qanunu yazdıq, Q və 3Q-yə tətbiq eləyək onu. F1 bərabərdir K. Q-nü 3Q-yə vururuq, olur 3Q kvadratı, R kvadratı. Sonra toxundurub aralasaq, onların hər birinin yükü bərabərdir 2Q olacaq. İndi onlar arasında qarşılıqlı təsir qüvvəsi 2Q vurulsun 2Q. 4Q kvadratı də R kvadratı. İndi necə dəyişdiyini tapaq. F1 bölünsün F2 bərabərdir 3KQ kvadratı. R kvadratı tərsidə vurmaya gələcək. Kvadratı K 4 Q kvadratı. Bunda da 4 yazaq. Bərabərdir 4-də 3. F1-in F2-yə nisbəti 4-də 3 isə F2-nin F1-ə nisbəti 3-də 4 olacaq. Yəni doğru cavab Y variantı 33 nömrəli testdə. 34, 35 bunlar uyğun eləmişik. 37, 36-nı eləyək. Vakumda və dielektrik nüfuzluğu epsilon bərabər 16 olan mühit daxilində iki nöqtəvi yük arasındakı qarşılıqlı təsir qüvvələri eynidir. Əvvəldə, sonra da klon qarşılıqlı təsir qüvvələri əvvəlki vəziyyətdə də, sonraki vəziyyətdə də eynidir. Yüklər arası məsafələr R1 bölünsün R2 nisbətini hesablayın. Buna uyğun əslində yazmışıq, ona görə biraz qısa yazacağım. Orada qapalı test kimi gəlir, burada açıq test kimi heç bir fərqi yoxdur. İndi əvvəlcə deməli K, Q1, Q2, R1-in kvadratı idi. Sonra isə K, Q1, Q2, 16 R2-nin kvadratı. Bunlar hamısı ixtisar gedər. Tərəfdə qalar 1 bölsün R1-in kvadratı. Burada da 1 bölsün 16 R2-nin kvadratı. Hər iki tərəfdən kvadrat kök alsaq, 1 bölsün R1 bərabərdir 1 bölsün 4 R2. Bizdən R1 bölsün R2 nisbətini soruşur. Onda 4, yəni tənasib kimi baxırıq.
4 beraber er 1 bölünsün er 2. Demek 36'ın övlen testinin cevabı olacak 4. İki eyin ölçülü kürəciklər birinin yükümkü, obası mənfi kürəciklər birbirini toxundurub, əvvəlki zahid arası onlar karşı təsir kürəsi mod. Buna uyğun deməli biz elədik 34 nömrəti, yəni 37'ini elə bilməyən şagird verdiyim izahatlarda 34 nömrəli testə baxsa asanlıqla eləyəcək. Hələlik bu qədər, növbəti test izahlarında görüşənərək özünüzə yaxşı baxın. Abunə olmağı və fikirlərinizi bildirməyi unutmayın. Binokulda qalın. Təşəkkür edirəm izlədiyinizə görə.